Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bu günə çəkib təqdimimiz, həyətimiz Xırdalan şəhərində. Mərkəz hissədə yerləşir, mərkəzdə 2 nömrəli və 9 nömrəli məktəbə yaxın düşür. Humanitar kollecə yaxındır. 119 nömrəli marşrut dənizinə yaxındır. Dəyərli izləyicilər, mənzilimiz 3 otaqlıdır, kupçalıdır, kupçası da var. Gördüyünüz kimi. Bura. Bir otaqdır, qonaq otağısıdır. Deyərdi ki, dəyərli izləyicilərimiz, bura belə bir həm artıq əşyə yığmaq üçün, həm də manqal üçün gördüyünüz kimi yeri var. Həyətimizin həyəti yoxdur. Ümumi sahəsi 70 kvadratdır. Kupçalı bir həyət evdir. Ağır satqı da notarial qaydada aparılacaq. Bura oldu. Giriş qapısı, dəhliz, döşəməsi gördüyünüz kimi mərmər qranitdir. İndi keçirik həyətimizin otaqları və sanzərini tanışacaq sizlərə. Gördüyünüz kimi burada belə bir koridordur. Yəni bu həyətimizin dəyərli izləyicilər artırılıb, üç otaq olunubdur. Ona görə biraz belə bir şeydir. Belə bir sanuzeli var. Çox gözəl sanuzeli var. Bahalı, keyfiyyətli mərmər qranitdən istifadə olunmuşdur. Sanuzelində də. Bura mətbəxidir. Dəyərli izləyicilərimiz. Belə bir mətbəx var. Gördünüz mü, hamısı mərmər qranitdir. Xırdalan şəhərinin mərkəzidir. Mərkəz səsidir, yəni. Buradan keçid etdik. Yataq otaqısında, işıqlar bir zəif olduğu üçün nəzər alasınız. Qonşu evin divarından dəyərli izləyicilər xeyli aralıdır. Ara məsbəsi var. 2 nömrəli 9 nömrəli məktəbə yaxın, hardasa 3 nömrəli məktəbə yaxın düşür. Humanitar kollecin yaxınlığındadır. Burada oldu. Dəyərli izləyicilərimiz digər bir yataq otaqısı. Çox gözəl bir variantdır, kupçalı bir həyət evidir. Start qiymət 47 min manat. Real alıcıya yerinə baxıb endirim etmək olar. Bugünə bu qədər. Sağ olun, dəyərli izləyicilər.